Xarkov Polis Akademiyasının rektoru Valeriy Vasilyeviç, general Valeriy Vasilyeviçi sizdən tanış eləmək istəyirəm. Bugün bizə qaranlıq olan bütün suallarımızı, ən çox verilən sualları cavablandıracaq. Buyurun. Здравствуйте, Valeriy Vasilyeviç. Salam, hər vaxtınız xeyir, Valeriy Vasilyeviç. Mənim sizə bəzi suallarım olacaq. Sizin akademiyaya qəbul olmaq üçün hansı sənədlər lazımdır? Sualınıza görə təşəkkür edirəm. Bizim universitet Xarkov şəhərində yerləşir. Xarkov hüquq şəhəridir. Universitet 1917-ci ildə yaradılıb. Bizim təhsil ocağının kadrlarının artıq yetəri qədər təhsil tədris etmək təcrübəsi var. Sovet dövründən məhz bu günə qədər də belədir. Biz artıq Avropa ölkəsiyik. Bizim bakalavr və magistr üzrə tələbə yetişdirmək üzrə təcrübəmiz var. Kiber təhlükəsizlik, hüquq mühafizə orqanlarına, psixologiya, mühasibatlıq üzrə kadrlar yetişdiririk. Qəbul üçün ən vacib sənəd xarici pasport, daha sonra attestatdır. Bu sənədlər tərcümə təsdiq olunaraq apostil olunmalıdır. Bunu bizim Azərbaycandakı nümayəndəliyimiz NF Education edərək bizə yolluyor. Spasibo vam. Çox sağ olun, təşəkkür edirik. 3-4-də fotoşəkil sənədlər arasında mütləq olmalıdır. Əgər tələbə magistraturaya qəbul olursa, əlbəttə ki, burada attestat yox, bakalavr diplomu lazımdır. Əgər aspirantura və ya doktoranturaya qəbul olmaq istəyirsə, bunun üçün lazım olan bakalavr və magistr diplomudur. Tərcümə təsdiq və apostil olunmalıdır. Spasibo, Valeriy Vasilyeviç. Təşəkkür edirəm, Valeriy Vasilyeviç. Belə bir sualım var.